Azərbaycanın parçıl vulkanlarıyla zəngin olan bir ərazisində Qobustandayıq. Gördüyünüz bu yol bizi onlardan ən məşhuru Qılınc parçıl vulkanına aparır. Bu yolu gəlməklə biz ərazidə onlarla müxtəlif adda olan parçıl vulkanlarını müşahidə edə bilirik. Gördüyünüz bu parçıl vulkanının adı Torağay parçıl vulkanıdır ki, yaxın müddətdə UNESCO-nun maddi irs siyahısına daxil edilməsi nəzərdə tutulur. Beynəlxalq əhəmiyyətli geoparkların yaradılması ilə bağlı təşəbbüslərə bir təkan veririk. İlk yürüyüşümüzdür. Azərbaycan dünyada parçıl vulkanlarının nadir inkişaf regionu kimi tanınır. Təkcə Azərbaycanın yox, dünyanın ən böyük parçıl vulkanı olan Torağayın ərazisindəyik. Bakı şəhərinin Qaradağ rayonunun Qobustan qəsəbəsindən 28 kilometr məsafə yerləşir. Onun kraterinin diametri isə 900 metrə bərabərdir. Çox maraqlıdır. Həm də ki, alimlərimizdən dinləməsini eşitmişdim ki, bu gələcəkdə bunlardan istifadə etmək imkanlarına malik olacaq. Çünki burada bu hamısı alimlərin araşdırmasından sonra nəticəyə gəlmək olar ki, gələcəkdə səhiyyəmizə böyük fayda ola bilər. Təbiət fotoqrafı olduğum üçün rahat və özümü ən xoşbəxt hiss elədiyim yerlərdən birindəyəm. Yaman axtarışdasınız. Nə axtarırsınız belə? Deməli, bu adı Piritdir. Gördüyünüz kimi, baxın bu daş. Unikal bir daşdır. Yəni, ancaq bu vulkan ərazisində olur. Bir də Xızı tərəfdə biz görmüşdük. Bəybeyim dağı tərəfdə olur. Bəzən buna, deməli, ruslar deyirlər, deməli, sizə deyim də, Zolota Durakov, yəni, belə adlanır. Yəni, aldadıcıdır. Baxın, qızıl oxşuyur. Sarı Piritlər. Onları qədim dövrlərdə elə bilirdilər qızıldır və ona görə yanlış olaraq onu toplayırdılar, istəyirdilər təqdim eləsinlər, onun əvəzində pul alsınlar da müəyyən məbləqdə. Onlara yerli diblərdə, yerli dillərdə toponim olaraq axtarma deyirlər. O nöqtəyi nəzərdən palçıq vulkanların bəzisi axtarma paşalıdır, Ayaz axtarmadır. Mənim üçün Qobustan və xüsusilə bu palçıq vulkanları Azərbaycanı bütün dünyada fərqləndirən və özünə məxsus eləyən faktorlardan, elementlərdən biridir və bu günləri burada xüsusilə də zəfər gününə həsr olunmuş bu yürüşdə iştirak etmək mənim üçün çox qürur vericidir. Biz bu yürüşümüzü əsgərlilərimizə, zəfərimizə həsr eləyirəm. Qarabağ Azərbaycandır! Qılınc palçıq vulkanlarının ərazisi kimi tanınan bu yerin turizm imkanları qiymətləndirildikdən sonra ərazidə turizm kompleksinin yaradılması qərarı alınıb. Bu ilin aprelində məhz burada Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyevanın iştirakı ilə palçıq vulkanları turizm kompleksinin təməli qoyulub. Burada indi böyük bir kompleks yaranır. Cənab Prezident də burada gəlibdir, səfər edibdir, müəyyən tapışıqlar veribdir. Həmin o tapışıqlar əsasında tikinti işləri gedir. Geoparkda bir çox fəaliyyət növləri nəzərdə tutulub. Ekstremal idmanın inkişafı, müxtəlif hakimliklərin təşkili, informasiya mərkəzlərinin yaradılması əsas məqsədlərdəndir. Marşrutun son dayanacağı Ağdam Palçıq Vulkanı ərazisi oldu. Oğlumla bərabər gəlmişəm bura. Bizim üçün çox böyük, çox gözəl bir təəssürat oldu. Palçıq vulkanlarının ətrafında məskunlaşan qışlaq sakinləri də ekoturizmə cəlb olunacaq. Yəni, qışlaq sakinlərinin ənləri də qorunacaq. Nə kimi, hansı tövbələri verəcəksiniz? İnşallah indi burada gələcəkdə Allah qoysa təbii məhsullar olacaq bizdə. İndi bu firmadır. Firmada bizdə yəni qatqısız məhsullar. Pendiri, yağı, əti, südü, qaymağı, yumurtası. Yəni bunları inşallah təbii verəcək bizə. Yaxınlıqda yerləşən dünyanın ən böyük palçıq vulkanlarından olan Torağaya və digər vulkanlara mənzərənin açılması, burada turistlərə gəzinti üçün əlverişli şərait yaradan 3 müxtəlif vulkan qrupunun olması, eləcə də Qobustan qoruğunun yaxınlığında yerləşməsi geoparkın turistik əhəmiyyətini daha da artırır. Ruslan Həsənov, Zaur Dadaşov, Xəbərlər.